General oğlunun İngiltərədəki şirkətlərinin siyasi açıqlandı. Belə ki, Dövlət Gömrük Komitəsi Tibb Xidmət İdarəsinin keçmiş rəisi 2018-ci ildə səsküylü dərmanışı ilə bağlı istintaqa cəlb edilmiş Gömrük Xidməti General Mayoru Fikrət Qədiməliyevin oğlu da İngiltərədə bir neçə şirkət təsis edib. Bu barədə isə araşdırmaçı jurnalist Cavanşir Əsənli məlumat yayıb. Generalın oğlanları onun yolunu davam etdirirlər. Belə ki, onun hər iki oğlu ixtisasca uroloqdur. Böyük oğlu Fərid Qədiməliyev Gömrük Hospitalının urologiya bölməsinin rəisidir. Kiçik oğlu 1987-ci il təvəllüdlü Emil Qədiməliyev də uroloqdur və İngiltərə vətəndaşıdır. Emil Qədiməliyev bu il iyulun 15-də Londonda Britaniya vətəndaşı Rina Patel ilə birlikdə Sribim LTD şirkətini təsis edib. Şirkət tip sayəsində fəaliyyət lisenziyası əldə edib. Emil Qədiməliyev ötən ilin avqustunda həmin şəxslə daha bir tip şirkəti APEC Imaging LTD-ni qeydiyyatdan keçirib. Ötən ilin avqustunda isə Gömrük Xidməti General Mayorunun oğlu Londonda 2014-cü ildə fəaliyyətdə olan Acuitus Consulting LTD maliyyə şirkətinin səhmdarları sırasına qatılaraq direktorlar şurasına qəbul olunub. Ötən ilin yanvarında həmçinin TDP Limited-ın da direktorlarından biri olub. Emil Qədiməliyevin digər ortaqları ilə qurduğu daha bir şirkət Cornell Square Limited 2018-ci ilin dekabrın 13-də Britaniya şirkətlər evində qeydiyyata alınıb. Ötən ilin fevralın 4-də şirkət London Haddon 4 ünvanında fəaliyyət göstərən Aubaine restoranını icarəyə götürüb. Emil Qədiməliyevin 2018-ci ilin dekabrında qeydiyyatdan keçirdiyi Global Health Partners LTD isə ötən ilin oktyabrında ləğv edilib. O, 2018-ci ilin noyabrında təsis etdiyi Allianz Equit Partners LTD adlı şirkətin də sahibidir. 2018-ci ilin dekabrında qeydiyyatdan keçmiş Total Night Limited-ın 4 təsisçisindən biri olub. Total Night Limited SIC təsnifatı üzrə 56302 saylı fəaliyyət hüququ əldə edib. Bu təsnifat üzrə şirkətə publik evlər və barlar işlətmək hüququ verilir. Bu ilin yanvarında o həmin şirkətin direktor vəzifəsini tərk edib. Emil Qədiməliyevin adı 2015-2018-ci illərdə Acuitus Medical LTD şirkətinin direktorları sırasında da keçib. Şəxsi LinkedIn hesabında yer alan məlumatlara görə isə Emil Qədiməliyev həm də Evnova Limited-ın, Londonun MyFire, Vashi Zərgərlik dükanının investorlarındandır. 2018-ci ilin aprelin sonunda Baş Prokurorluq, Dövlət Təhlükəsizlik Xidməti və Dövlət Gömrük Komitəsi əməkdaşlarının keçirdiyi birgə əməliyyatı nəticəsində dərman vasitələrinin qanunsuz dövriyyəsi və qaçaqmalçılığı ilə məşğul olan mütəşəkkil dəstənin ifşa olunması barədə məlumat yayılmışdı. Həmin iş üzrə Gömrük General Mayoru Fikrət Qədiməliyev və daha bir neçə şəxs vəzifəsindən azad edilərək cinayət məsuliyyətinə cəlb olunmuşdu. İş üzrə təqsirləndirilənlər isə ötən ilin martında məhkəmə zalından azadlığa buraxılıblar. Fikrət Qədiməliyev ötən ilin oktyabrında Medera Hospitalın tibb direktoru təyin edilib.